Salamlar, hər birinizi xoş gördük. Bu gün güvən nəşrləri 9-cu buraxılış imtahanlarına hazırlaşan şagirdlər üçün yeni topludan Həqiqət ədədlər mövzusundan 81-dən davam edirik. Baxaq 81-ə. Deyək ki, ədədlərin hasilinin qiymətli hissəsi. İlk öncə A-nı B-yə vurmaq. Deməli, 8-i vururuq 5-in kvadratına. 5-in kvadratı 25, 8-ə vuranda eləyir 200. Və 10 üstü 7 və 10 üstü 2 vuranda eləyir 10 üstü 9. Təbii ki, bu ikiləri 10 üstü 9-un üstünə vermək lazımdır. 2 vurulsun 10 üstü 11. Burada qiymətli sonda nə olur? Cavab olur B variantı. Ən kiçik 5 rəqəmli ədədin standart yazılışında. Ən kiçik 5 rəqəmli ədəd 10.000-dir. Qiymətli hissəsi ilə tərtibin cəmini bizdən soruşur. Baxaq, 1 vurulsun, 10 üstü, 1, 2, 3, 4, 4. Qiymətli isə 1, tərtibi 4. Bizdən də cəmi cavab olur 5. Davam edirik. Sonra 5-10 təkliklərinə qədər yuvarlaqlaşdırın və nisbi xətanı müəyyən edin, deyir bizə. Təkliklərə qədər yuvarlaqlaşdıranda bu yuvarlaqlaşır olur 5. O zaman mütləq xəta 5.2 çıxılsın. 5, yəni 0.2 olur. Nisbi xətanı tapmaqdan ötrü isə 0.2-ni bölməliyik yeni versiyaya, yəni 5-ə. Virgülü pozuram, olur belə və 2-yə ixtisar edirəm, olur 25-də 1. 25-də 1 də 0.4 deməkdir, cavab olur E variantı. Davam edirik 84-dən. 12.3 ədədlərini təkliklərə qədər ədədini yuvarlaqlaşdırın. Təkliklər buradır, yuvarlaqlaşdıranda olur elə 12. Mütləq xəta olur, 12.3 çıxılsın, 12, 0.3. Bizə nisbi xətanı soruşur. Nisbi xətanı da tapmaq üçün yeni versiyaya bölmək lazımdır. Yəni 12-yə yuvarlaqlaşdırdığımız ədədə. Vergülü pozub aşağı 1, 0 qoyuram. 3-ə bölürəm. Olur 40-da 1. 40-da 1 də 0-da 1-də 125 deməkdir. 9-10-8 ədədini təkliklərə qədər yuvarlaqlaşdırın. 9-10-8 ədədini təkliklərə qədər yuvarlaqlaşdıranda eləyir 10. Və mütləq xəta eləyir 10 çıxılsın 9-10-8. Cavab alınır 0-10-2. Bərabər də 0.2. Bizə deyir ki, mütləq xətanı təbii ki, faizlə soruşur. Variantlarda da görür. Vururuq 100%-ə. Cavab edir 20%. Davam edirik. 14.7 ədədini təkliklərə qədər yuvarlaqlaşdırır. Mütləq xətanı taparıq. 14.7 14.7 yuvarlaqlaşdıranda təkliklərə qədər eləyir 15. Mütləq xətanı tapmaq üçün 15-dən 14.7-ni çıxmaq lazımdır. Yəni 0.3. Doğru cavab olur E variantı. Videonu bəyənməyə, kanala abunə olmağı unutmayın. 87. Modul daxili. Bu tipli ifadələr işlərində biz baxmalıyıq ki, modul daxilindəki ifadə müsbət yoxsa mənfi. Kök altında 5 çıxılsın, kök altında 3. Bu kök altında 9-dur. Bu mənfidir. Ona görə mənfi işarəsi qoyuruq. Digərində isə kök altında 4. Kök altında 5 çıxaq, kök altında 4. Bu da müsbətdir. Mənfi, müsbət. Deməli, birinci modul mənfidir deyə yerini dəyişib çıxardırıq. Olur. 3 çıxılsın, kök altında 5 üstə gələr. Digər modulu isə müsbətdir deyə olduğu kimi çıxardırıq. Kök altında 5 çıxılsın, 2. Burada kök altında 5-lər islah olunur və 3 çıxılsın, 2 cavab eləyir 1 səbərən. Baxırıq, 4 kök altında 16 çıxılsın, kök altında 15. Müsbətdir, olduğu kimi çıxardırıq, olur 4 çıxar, kök altında 15. Və digəri isə mənfidir, digərin yerini dəyişib çıxardırıq, o da olur 4 çıxılsın, kök altında 15. 4 ilə 4 toplanır 8, kök altında 15-lər də toplanır, olur kök altında 15, olur 8 çıxar, kök altında 15. O da daxilində ifadə müsbətdir isə müsbət çıxır, mənfidir isə mənfisi çıxır, ya da yerini dəyişib çıxardırıq. Deməli, burada 10 kök altında 100-dür, 2 kök altında 2 geri içəri olur 4, 3 kök altında 12-dir.
Burada müsbətdir, burada müsbətdir. Hər ikisi müsbətdir. Olur 10 çıxaq 2 kök altında 3 üstə gələk. Digəri də müsbətdir. 10 plus 2 kök altında 3. Kök altı 3-lər istihdam olunur və 10-la 10 cavab eləyir 20, yəni A variantı. 0 tam 10.5 kök altında 0 tam %25-dir. 25-dir. Və bu da 0 tam 10.4. 0 10.4 0 tam 125 çıxanda eləyir müsbət. Digərində də 0 tam %9. %9 çıxılsın 0,4. Burada isə modul olur mənfi. Birinci modulu olduğu kimi çıxardıram. Yəni kök altında 0,4 çıxılsın 0,5 çıxılsın. Digər modulu isə mənfi olduğu üçün yerini dəyişib çıxardıram. Yəni kök altında 0,4 çıxılsın 0,3. Bərabərdir. Birinci olduğu kimi qalır çıxılsın 0,5. 0,5. Yes. 0,5 digərində də mötərizənin içərisində mənfi təsir olur 0,4 digəri toplanır 0,3 0,4-lər islah olunur mənfi 0,5 ilə 0,3 eləyir mənfi 0,2 doğru cavab olur E variantı 91-dən davam edirik burada var burada var imiş burada səhvə keçir 91. Kök altında 16, kök altında 16 çıxılsın, kök altında 15. Deməli, bu ifadə müsbətdir. Digəri isə kök altında 15 çıxar, kök altında 6 mənfidir. Ona görə birinci ifadəni olduğu kimi çıxardırıq müsbətdir deyə, ikinci ifadənin yerini dəyişib çıxardırıq. 4 çıxılsın, kök altında 15. Bayaq var idi, bu 8 çıxar, 2 kök altında 15. Baxırıq digərinə. Elə bil ki, kök altına salsaq, bu kök altında 6 çıxaq, kök altında 4-dür. Yəni, kök altında 6 böl 4 çıxılsın 1. 4-də 6-dan 1 çıxandı, 4-də 6 düzgün olmayan kəsirdir. 1 çıxandı, birinci modul olur müsbət. Və burada da, o birisində də 1 çıxılsın, yəni kök altında 1 çıxılsın. Bu da 4-də 5-dir. Bu isə ikinci modulu isə mənfidir. Ona görə nə edirəm? Birinci modulu olduğu kimi çıxardıram. Birinci modulu olduğu kimi çıxardanda... Olur, kök altında 6 böl 2 çıxılsın, 1 çıxılsın. İkinci modulu isə mənfi olduğu üçün, bu modul mənfi olduğu üçün yerini dəyişib çıxardıram. Olur, kök altında 5 böl 2 çıx, 1. Təbii ki, burada kök altında 6 böl 2 çıx, 1. Mənfi mötərizənin içində təsir edir. Olur, kök altında 5 böl 2 və üstə gələk 1. Birlər islah olunur, kök altında 6 çıxaq, kök altında 5 böl 2 doğru cavab olur A variantı. Yəni, baxırıq. Kök altında 2 çıxaq, kök altında 2. Kök altında 2 çıxaq, kök altında 4-dür bura. Ona görə bura mənfidir. Kök altında 4, bura kök altında 4 çıxılsın. Kök altında 8-dir və ikinci modul da mənfidir. Üçüncü modul isə müsbətdir. Ona görə birinci modulu olduğu kimi çıxardırım. Kök altında 2, birinci modul mənfidir, yerini dəyişib çıxardırım. 2 çıxılsın, kök altında 2 çıxaq. Modulun içərisində, yəni ikinci modulu. Yerini dəyişib çıxardıram, mənfidir deyə. 2, 2, 6, 2, çıxaq 2. Üstə gələk. Üçüncü modul müsbətdir deyə olduğu kimi çıxardıram. 2, 6, 2, çıxaq 1. 2, 6, 2-lər islah olunur. Deməli, bu 2, 6, 2-nin, bu 2, 6, 2 islah olunur. Və 2-dən də 1 çıxıram, eləyir 1. Sonra baxırıq bura, çıxaq mötərizə. Olur, çıxaq 2, 2, 6-da 2. 2, 2, 6-da 2. Və çıxaq mənfi 2-də olur, üstə gələk. 1-lə 2 toplanır, olur 3. 3 çıxaq 2, 2, 6, 2 doğru cavab olur. A variantı. A variantı. Sonra davam edirik. Davam edirik. 0 kiçikdir, x kiçikdir ki. Yəni, x təxmin eləyək ki, burada x 1-dir. Biz sadəcə araşdıracağıq modulun müsbət mənfi olduğunu 1. Birinci modul 2 çıxaq 1 müsbətdir. İkinci modul 1 çıxaq 3 mənfidir. Ona görə birinci modulu olduğu kimi çıxardıram. İkinci modul mənfi olduğu üçün mənfi olduğu üçün burada x çıxaq 3 ifadəsini mənfisi ilə yerini dəyişib çıxardıram. Bərabər. 2 çıxılsın, x qalır, mənfi təsir edir. Olur, çıxaq 3, üstə gələk x. X-lar islah olunur, 2-dən 3 çıxırıq cavab nə eləyir? Mənfi 1, yəni C variantı. X-a y fərqini soruşur. Biz də hər ikisi görür ki, modul birinci toplananda müsbət, ikinci toplananda müsbət. İki toplananda müsbət isə cavab sıfırdan kiçik ola bilməz. Ona görə nə olmalıdır? Sıfıra bərabər olmalıdır. İndi. Qarandaşımızı tapaq. İndi
2 qız çıxılsın 10 bərabərdir 0, o zaman x bərabər olur 5-ə və 3 y çıxılsın 9 bərabərdir 0, y da bərabər olur 3-ə. X 5, y 3, bizdən də 5 çıxar, 3 fərqini soruşur, cavab olur 2. Sorsam, sonra 2 ilə 3 arasında götürürəm 2,5. 2,5 çıxar 2 verir müsbət, 2,5 çıxar 3 verir mənfi. Ona görə birinci modul olduğu kimi çıxanda ikinci modul mənfi olduğu üçün yerini dəyişir çıxır. X-lar islah olunur, mənfi 2 ilə 3 eləyir müsbət 1 sevər. A böyütü sıfırdandır, məsələn 4-dür. Yəni böyütü sıfırdan deyəndə müsbətdir də. Müsbət olduğu üçün hər ikisi elə olduğu kimi problemsiz çıxır, cavab olur 2. Mənfi olsaydı amma cüt dərəcədə mənfi çıxacaqdı. X mənfidir, Y də mənfidir. Məsələn, X mənfi 2-dir, Y mənfi 1-dir. Mənfi 2, mənfi 1, modul alınır mənfi. Mənfi 2 üstə gələk 1, o birisi modulda alınır, o birisi modulda alınır mənfi. Niyə üstə gələk 1 oldu? Çünki ifadədə çıxmadı. Mənfi olduğu üçün birinci modulu mənfisindən çıxardıram. Yəni mənfi x plus y olaraq çıxardıram, çıxılsın. İkinci modulda mənfisindən çıxartmaq ikinci modul. Elə yerini dəyişib çıxartmaq deməkdir. Y çıxaq. Çıxmada yerini dəyişib çıxara bilərsiniz. Birincidə qarşısında mənfi var, olur mənfi x çıxılsın y. İkincidə də mənfi var, olur mənfi y üstəgəl x. X-lar islah olunur, mənfi y verir, mənfi 2y, yəni B variantı. A mənfidir, yəni məsələn mənfi 2-dir, B də 3-dür, tutaq ki. Deməli, A mənfi 2-dir, mənfi 2 çıx 1, o olur mənfi. Sonra mənfi 2 çıx 3, bu da olur mənfi. Sonra 3 üstəgələk 1, bu da olur müsbət. Birinci modul olur mənfi, çıxardıram 1 çıxaq A olaraq. 1 çıxaq A olaraq çıxılsın. A çıxaq B, yenə mənfidir, bunu da çıxardıram B çıxaq A olaraq. Bu gördüyünüz çıxmadı. Sonra üstə gələk. Üçüncü də müsbətdir. B üstə gələk. 1 olaraq yazırım. Olur. 1 çıxaq A. Mənfi B üstə gələk. A üstə gələk. B üstə gələk. 1 bərabərdir. B-lər islah olundu. A-lar islah olundu. 1 ilə 1 toplanır. Cavab olur 2. Yəni E variantı. Deməli A ilə B mənfidir. S müsbətdir. Məsələn. S2-dir. Sonra B olsun mənfi 1. A da olsun mənfi 3. Fərqli qoyuram ki, birdən sıfır alınma ihtimalı da çətini çəkməyək. Deməli, A mənfi 3-dür, B mənfi 1-dir. O zaman birinci modul olur mənfi. Deməli, S 2-dir, A mənfi 1-dir. Qabağında da mənfi olur, müsbət olur, müsbət. Və S çıxaq B ifadəsidir. S 2-dir, B mənfi 1-dir. Bu da olur, üstə gələk 1. Burada da üstə gələk 3 olur, deyəsən. A mənfi 3-dir. Bu da olur, müsbət. Birinci modul mənfidir deyə qabağında mənfisini çıxardıram. Olur, A üstə gələk 1. Çıxılsın. İkinci modul müsbətdir, çıxır, S çıxaq A olaraq çıxılsın. Üçüncü modul müsbətdir, bu da olduğu kimi çıxır. Bərabərdir. Mənfi A çıxılsın B. Hər bir mötərizənin qabağında mənfi var. Mənfi S üstə gələk A, o birisi də mənfi S üstə gələk B. Deməli, B-lər islah olunur, A-lar islah olunur və mənfi S ilə mənfi S verir, mənfi 2 S. A modulardan kiçikdir. Əgər ədəd modulundan kiçikdirsə, deməli ədəd mənfi ədəddir ki, modulu da müsbət 2 verir. A'nın ala biləcəyi ən böyük tabi qiymət təbii ki, mənfi 1. 0 olsa bərabər olmalıdır, 3 olsa, 2 olsa, 1 olsa, hamısından bərabər olmalıdır. Əgər bərabərdirsə, deməli nə imiş? Müsbət imiş. Bütün müsbət ədədləri götürə bilərik, amma aldığı ən kiçik qiymət təbii ki, 0. Və təkliflərinizi, iradlarınızı aşağı hissədə yaza bilərsiniz. Hər birini oxuyub ona əsasən növbəti videolarımı nizama sala bilirəm. Deməli A olsun mənfi 2, B olsun 1. A mənfi 2-dir, çıxaq 1 verir mənfi. A mənfi 2-dir, qabağında da vuraq 2 verir mənfi. B də 1-dir, olur müsbət. Deməli A çıxaq B mənfi deyil, yerini dəyişib çıxardıram. B çıxaq A. Çıxılsın, misalda çıxaqdır. Modulda 2A mənfidir deyə mən bunu mənfi 2A olaraq çıxardıram. Və çıxılsın, B də müsbət eləcə B qalır. B-lər islah olunur, B-lər islah olunur. Mənfi A qalır. Çıxaq, çıxaq 2A. 2 dənə mənfi işarəsi olur, üstə gəlir A. Cavab edir, axırda A, yəni E var. Yenə A mənfi 2-dir, B 1-dir. A mənfi 2-dir, qarşısında da mənfi olur, müsbət. Deməli, B 1-dir, çıxılsın mənfi 2, üstə gəlir 2 olur, müsbət. B yenə müsbətdir, olur, müsbət. Deməli, modul daxilindəki mənfi A müsbət olduğu üçün olduğu kimi çıxartdım. B çıxaq A müsbətdir, olduğu kimi çıxardıram.
Və o da müsbətdir olur, çıxaq ver, bərabərdir. B-lər islah olunur, mənfi A mənfa eləyir, mənfi K doğru cavab olur, B variantı. Yine A mənfidir, mənfi 2, B-də 1-dir, müsbətdir. Olur 3, çıxaq mənfi 2, yəni üstə gəlir ki, olur müsbət. Burada da mənfi 3, B, çıxaq 1, bu da olur mənfi. Neyini? Birinci müsbətdə olduğu kimi çıxır 3, çıxaq A. İkinci isə mənfidir, qabağında mənfisi ilə çıxır. Yəni mənfi, mənfi 3, çıxaq B. Modul daxilindəki ifadə bu idi, qarşısına mənfi qoydum, çıxardım. İndi burada baxırsınız, burada 2 dənə mənfi var, 2 dənə mənfi var, birləşir olur nə müsbət. Olur 3 çıxaq A, mötərizənin olduğu kimi yazırıq, çıxaq 3 çıxaq B. Çilər getdi, mənfi A, mənfi B. Sizə verəm. A modulundan kiçiksə, deməli A mənfi 2-dir. Ümumi burada cavab mənfi olubsa, deməli B-də müsbət 1-dir. Məsəl üçün, 1-dir, 5-dir, nədirsə opsiyon müsbət. Deməli A mənfi 2-dir, çıxılsın, bura olur mənfi. B 1-dir, üstə gələ bir, bu da olur müsbət. Birinci mənfi olduğu üçün yerini dəyişib çıxardıram, çıxılsın. İkinci B plus 1 müsbət olduğu üçün eləcə B plus 1 yazıram. İndi B çıxaq A-nı yazıram. Mötərizənin qabağında mənfi var, təsir edir, olur çıxaq. B-lər gedir, mənfi A, mənfi 1, doğru cavab olur B variantı. X mənfidir, məsələn mənfi 2-dir. 2 çıxılsın mənfi 2, üstə gələ 2 olur. Burada da mənfi 2 çıxılsın 1, bu da mənfi olur. Deməli biri mənfi oldu, biri müsbət. Müsbət olanı olduğu kimi yazıram. İkincinin yerini dəyişib çıxardım. Yerini dəyişirəm, çıxardıram. İki, moduldan. 2 ilə 1 toplanır, olur 3. Mənfi x, mənfi x olur 3. Çıxaq 2. 108-də x mənfidir, yəni mənfi 2-dir, y 1-dir. Y 1 plus 3 olur müsbət. Sonra x mənfi 2 çıxaq 3 olur mənfi. Deməli y plus 3 çıxılsın. Modul daxilindəki ifadə mənfidir. Neynirəm? Yerini dəyişib çıxardıram. Bərabərdir. Y plus 3 mənfi təsir edir. Olur mənfi 3 üstə gələ x. 3-lər gedir. Olur y plus x. Yəni C variantı. A mənfidir. Məsələn, mənfi 2-dir. A çıxaq qalır. Mənə lazımdır modula baxmaq. Bu da mənfi, mənfi 2 olur müsbət. Modul müsbət olduğu üçün məcburam olduğu kimi çıxartmağa. Olur A plus A plus A. Yəni 2A E variantı. Deməli A B mənfidir. A mənfi 2-dir, B mənfi 1-dir, C-də 3 olsun. Deməli A mənfi 2-dir, B-də mənfi 1-dir, olur üstə gəlir. Birinci modul olur mənfi. B mənfi 1-dir, mənfi 2, C-də çıxaq 3, C özü müsbət idi, bu da olur mənfi. Neynidir? Birinci modul mənfidir, yerini dəyişib çıxardırıq, B çıxaq A. İkinci modulda da 2B çıxaq C mənfidir. Bunu da yerini dəyişib çıxardırıq. C çıxaq 2B. Bərabərdir. B çıxaq A olur. Çıxaq C üstə gəlir 2B. Qabaqdakı mənfi təsir eləyir. B ilə 2B-ni toplayıram. Olur 3B çıxaq A çıxaq C. Yəni D variantı. 0 ilə 2 arasında da X. Deməli X 1. 2-dən 1 çıxan da eləyir. Müsbət 1-dən 3 çıxan da eləyir. Mənfi. Bunu yazmışdım. 2 çıxılsın, X çıxılsın. Müsbətdir deyə olduğu kimi çıxartdım. İkincidə isə mənfidir. Neyləyəcəm? Yerini dəyişib çıxardım. 2 çıxılsın, X. Çıxılsın 3 üstə gəlir. X-lər getdi. 2-dən də 3 çıxırıq. Cavab olur. Mənfi 1. Deməli A mənfi 2-dir. B-də 1-dir. Olur 3 çıxaq mənfi 2. Yəni üstə gəlir ki, müsbətdir. Mənfi 3 çıxaq 1. Yəni burada mənfidir. Bu da modulda deyil. Heç bir əhəmiyyəti yoxdur bizim üçün. İşarəsi nədir? Çıxılsın. Buradakı mənfi 3 çıxaq 1 mənfi olduğu üçün qarşısında mənfisi ilə çıxardıram. Mənfi 3 çıxaq 1. Sonra arxasıca da çıxaq A. Burada bir dənə diqqət edirsiniz. Biri var misalın çıxması. Misalın çıxması. Biri də var 3B-nin qarşısına qoyduğumuz mənfi. Bu da həmən mənfi. Mənfi deyə qarşısında mənfisini çıxardırıq. Bu iki dənə mənfi birləşir olur toplama. Olur 3 çıxaq A. Mötərizənin olduğu kimi yazıram. Mənfi 3 çıxaq B. Arxası da çıxaq A. Bərabərdir. 3-lər gedir. Mənfi A ilə mənfi A ilə mənfi 2A çıxılsın B. Doğru cavab olur C variantı. 113-dən davam edirik. X mənfidir. Məsələn, mənfi 2-dir. Bura olur müsbət, mənfi 2, mənfi 1 eləyir, mənfi arxası lazım deyil. Deməli, birinci müsbətdə olduğu kimi yazıram. 2 çıxaq x, o birisi mənfidir, ona görə yerini dəyişib çıxardıram. 1 çıxaq x, çıxaq x bərabərdir. 2 ilə 1 toplanır 3, mənfi x, mənfi x, mənfi x eləyir, mənfi 3x, 3 çıxaq mənfi 3x, E variantı. Burada, biraz yaxınlaşdıraq, baxaq.
Deməli, 1 ilə 3 arasındadır. Yəni, müsbət. 2-dir də, yəni. Bura müsbət olur, eləcə alınır A. Bura mənfi 2 olur deyə mən bunun əksini çıxardıram. Yəni, müsbət A çıxardıram. Burada 3 çıxaq 2, müsbət 1 verir. Ona görə olduğu kimi çıxardıram. Çıxaq 3 çıxaq A-nı olduğu kimi çıxardıram. Bunda moduna baxıram axırda. İndi baxıram. Olur A. A-la A toplanır 2A. Bura 2A. Mötərizəyə təsir edir. Olur çıxaq 3 üstə gəlir A. 2 ilə A toplanır. Olur 3A çıxaq 3. Bu da moduldadır. Yerini 2 qoyuram. 3 vuraq 2 6 çıxaq. Bu da müsbətdir. Ona görə alınır eləcə 3A çıxaq 3. Yəni 2 pilləli moduldur. Bir dəfə xırda modulları yoxlayıb sonra böyük modula keçirsin. Burada baxırıq X, Y, Y, Z. Burada nesini alınmır? Deməli Z zaten müsbətdir moduldadır deyə atıram. X kvadratı zaten müsbətdir moduldadır. Y kubunda da Y kvadratı vurulsun Y 2 0. Y kubunu belə yazanda Y kvadratını ata bilirəm. Deməli Y nədir? 0-dan kiçikdir. Y mənfidir deyə x vurulsun mənfi, kiçikdir 0. Hər tərəf mənfiyə bölsəm olur, x böyükdür 0. O birisində de y mənfi deyə, mənfi z böyükdür 0. Hər tərəf mənfiyə bölsəm z olur, kiçikdir 0. Deməli, x müsbətdir, y mənfidir, z də mənfidir. Doğru cavab olur, B variantı. Burada x mənfidir, yəni mənfi 2-dir, y 1-dir. Deməli, x mənfi 2-dir, çıxılsın 1, aşağıda da mənfi 2. Bura müsbətdir, bu doğrudur. X mənfi 2, y 1, aşağıda da 1. Bu mənfi olmalıdır, bu elə doğru deyil, bu yanlış. Doğru. Yəni, testin cavabı B variantıdır, yanlış olan da B variantıdır. Bizdən yanlışı sorur. A, B mənfidir. A mənfi 2-dir, B mənfi 1-dir. A mənfi 2, B mənfi 1 olanda bu ifadə olur mənfi. Deməli, mən bunu mənfi çıxartmalıyam. Yəni, yazmalıyam ki, 3 üstə gələk. Kəsir xətti mənfi çıxartmalıyam. Mənfi A çıxaq B. Ya da ki, belə yazmalıyam. Mənfisindən çıxardıb, modulu mənfisindən çıxardıram çölə. O birisində də baxırıq. A mənfidir deyə, mənfi 2 deyə. Bura zaten müsbətdir. Yəni, mən bu modulu görməsəm də belə mötərizəni yaza bilərəm. 2 dənə mənfi olur, üstə gələk. Yəni, B üstə gələk A. Belə bir şey alınır da, baxın. Yuxarıda alınır, A üstə gələk B. Aşağıda da alınır, B üstə gələk A. Modulda toplananların yerini dəyişəndə heç bir əhəmiyyət olmayacaq. Getdi, cavab bir dənə alınır. 3, üstə gələk 1, yəni 4, doğru cavab olur A variantı. Kəsrdə sürəti məxrəcə böləndə də 1 alınır. X moduldan mənfi X alınıbsa, deməli X mənfidir. Məsələn, mənfi 2-dir. Burada X mənfi 2 qoyanda Y nə olur? Müsbət 2. Deməli, x mənfi 2-dir, y mənfi 2. Bir-birinin əksidlər də. X mənfi 2-dir deyə birinci modul müsbətdir. Yazıram eləcə mənfi x. Gəlin, aşağıda yazıq. Yazıram eləcə mənfi x. Çıxılsın. İkinci modul mənfi 2. Deməli, mənfi 2 çıxaq 2. İkinci modul mənfidir. Ona görə qarşısında yerini dəyişib çıxardıram. Y çıxılsın x. Qarşısında mənfisi ilə eyni şeydir. Üstə gələk. X mənfi 2. Deməli, qabağında mənfi olur 2, çıxaq 2. Bura 0-dır, bura getdi, bu lazım deyil mənə. Ardınca yazıram, ardınca belə yazıram. Mənfi x, qarşısında mənfisi ilə olur, çıxaq y, qarşısında o da üstə gəlir x. X-lar gedir, cavab birdən alınır, mənfi y. Mənfi y özü də mənfi y alınır. Bir-birinin əksi axı, mənfi y özü də x-a bərabər deyə doğru cavab olur, D variantı. Videonu bəyənməyə, kanala abunə olmağı unutmuruq. 19-cu sualı izah edirəm. İfadəsi neçə fərqli qiymət ala bilər? Deməli, birincisi, bunlar birincisi, x çıxaq 1, x çıxaq 1 müsbət ola bilər. Əgər x çıxaq 1 özü müsbət olarsa, o zaman x çıxaq 1, x çıxaq 1-in özünə böləndə bura eləyəcək 1, bura eləyəcək 1. Cavab alınacaq nə? 0. Deməli, bir qiymət aldı 0. Bir de x çıxaq 1 mənfi ola bilər. Onda bura olur mənfi 1, bura da olur mənfi 1. Mənfi 1, mənfi 2, mənfi 1 eləyir mənfi 4. Mənfi 4 və 0 ala bilər. Düzdür. Mənfi 4 və 0 ala bilər. Başqa 2 dənə qiymət ala bilər. A mənfi 1-dən kiçikdir. Yəni mənfi 2-dir. Aşağıdakılardan hansı doğrudur? İndi A mənfi 2-dirsə, deməli, mənfi 2 kiçikdir. Mənfi 2-nin kvadratı 4 kiçikdir. Kub ola bilməz. Kubu qatmırıq mənfi olan bir şeyə. Kubu qatmırıq, kub ortalarda ola bilməz. Deməli, bir dəqiqə. Kubun təkərəsi bir tərəfdə ola bilməz. Baxaq.
Mənfi 2 kiçikdir. Kub vabşi burada ən kiçik olmalıdır. Yəni doğru cavab D variantıdır. Niyə? Mənfi 2-nin kubu verir. Mənfi 8 ondan böyükdür. Mənfi 2 ondan da böyükdür. 4 doğru cavab olur D variantı. Hələlik növbəti video izahlarda görüşənə dək.